Südü uşağın rasionundan çıxartmaq lazım olsa, onu düzgün şəkildə necə etmək lazımdır? Əslində südü uşağın rasionundan çıxarırıq. Məsələn, mən autizm spektr pozğunluğu ilə çalışıram artıq illərdir və biz müalicənin ilk etapında uşaqdan onsuz da çıxarırıq. Çıxarırıq və alternativlər, kalsiumla zəngin alternativ digər tutaq ki, yaşıl yarpaqlar, brokolidir, küncütdür və s. digər qidaları çalışırıq ki, rasionunda daha çox olsun və yaxud da ara sıra biz kalsiumla zəngin olan hansısa bir kompleksləri daxil edirik ki, qida əlavəsi və yaxud da preparat şəklində daxil edirik ki, kalsium defisiti yaşanmasın. Məsələ və yaxud da ki, protein defisiti yaşanmasın. Bunu biz kompensasiya, yəni bilikli belə deyək, həkim dietoloqdursa bunu kompensasiya etməyi də bilməlidir. Çünki çıxartdı, okey, çıxartmaq asandır. Asan deyil, uşaqda əslində çox da alışıq, bəzi südə alışıq olan uşaqlar var ki, çox da asan da deyil. Amma yenə də tutaq ki, çıxartdı, amma alternativlər, alternativ dedikdə çatışmazlıqların bərpası haqqında düşünülməlidir ki, bunu çıxartdım. Bəs bunun yan təsirləri nə ola bilər?